Beyin yeltiyinin əmələ gəlməsində ən əhəmiyyətli faktor yaşdır. Belə ki, yaşla bağlı qığırdaq toxumanın tərkibində olan su azalaraq onun elastikliyini pozur. Elastikliyi pozulan qığırdaq toxuması isə kövrələrək sərtləşir. Bu isə onun müxtəlif növ risk faktorlarının təsirindən yırtılmasına səbəb olur. Beyin yeltiyinin qarşısını almaq üçün zərərli vərdişlərdən uzaq durmaq və artıq çəkilərdən azad olmaq lazımdır. Bundan başqa, tək başına ağır əşya qaldırmamaq, ağır bir əşya qaldırarkən beli önə doğru əyərək deyil, dizləri bükərək qaldırmaq lazımdır. Ən əsası isə bel əzələrinin qüvvətlərinin hərəkətlər etmək lazımdır ki, bunlar da xüsusi məşqlər və üzgüçlüklə mümkündür.